Bir daha akşamınız hayırlı uğurlu olsun hürmetli dinleyiciler. Mübarek cümle günüdür. Her cümle olduğu kimi İslam dünyası yeniden efirdədir. Studiyamızda dinşünas, ilahiyatçı Yaşar müəllim Qurbanovdur. Yaşar müəllim, cümleniz mübarek. Sizin de mübarek olsun ve ben de bütün dinleyicilerimizi, bütün xalqımı salamlayıram. Ve bu mübarek, güzel, değerli cümle gününde Rabbimiz etdiyimiz bütün dualarımızı, ibadetlerimizi, güzel işlerimizi, xeyirlerimizi kabul etsin. Allah-u Teala xəstələrimizə şəfa versin, bu gözəl cümə gündə dünyasını dəyişənlərin yerini cənnət eyləsin, qəbirlərini nurla doldursun və ailələrimizdən bol sevinc əksik olmasın, Allah-u Teala ruzilərimizi bol eyləsin və bu gözəl dualarla başlayaq. Bugünkü verişimizdə həmiş olduğu kimi Rəbbimizin bir gözəl adına toxunaq, yəni bu adın mənasını açıqlayaq və sonra başqa məsələlərə keçərik. Biz hər verişimizdə çalışırıq ki, Rəbbimiz o gözəl adların Əsmal Hüsnəsini bacardığımızca anlamağa çalışaq ki, Rəbbimizə necə dua etdiyimizi bilək, Rəbbimizin adlarını bilək və ona həqiqətən o adlarla, Rəbbimiz o gözəl adlarını, hansı ki o gözəl adların özünə seçib və buyurub ki, o gözəl adlarla biz dua edək, bizlərə buyurub Rəbbimiz bu adları anlamağa çalışaq. Bugünkü verişimizdə Rəbbimizin Əl-Vaqi adından keçəcək, hansı ki Quran-ı Kerimdə Vaqi adı keçir. Bu da həqiqətən qoruyan deməkdir. Qoruyan adında istifadə olunur. Altı Quran-ı Kerimdə, həmçinin Əl-Mümin surəsində buyurur ki, həqiqətən və onları deyil, insanları şərlərdən, zərərlərdən qoruyan odur. O gün deyil, hansı ki qiyamət günü bəzi insanları deyil, pis əməllərindən qorunmuş görəcəksən. Çünki əgər o qorunubsa, deməlidir Allah ona deyil, rəhmət edib. Ona görə də ən gözəl necat da elə budur. Yəni Allah həm bu dünyada qoruyandı, həm də axirətdə qoruyandı. Həmçinin buyurur ki, Rəbbimiz bizə dünyada yaxşılıq verər. Axirət, ey Rəbbim, bizə dünyada yaxşılıqlar ver. Axirətdə də yaxşılıqlar ver. Və bizi cəhənnəm əzabından qoru. Yəni ona görə də Quran-ı Kerimdə Əl-Vaqi adı, yəni Allah Tealanın feili adlarından birisidir. Çox yerlərdə keçir, yəni qoruyan mənasındadır. Həqiqətən Allah Teala ona inanan insanları azınlıqdan, ərlikdən qoruyar, himayə edər. Həmçinin himayə etmə mənasında gəlir. Yəni həqiqətən də o kəslərin ki, həmçinin günahları var, amma Rəblərinə qayıdarlarsa Allah Teala axirətdə də qoruyar. Həmçinin bunun mənası odur ki, Allah Teala həmçinin insanı yolunu azmaqdan, gözəl işlərdən sapmaqdan, pis yola düşməkdən də qoruyar. Necə ki, Allah da Quran-ı Kerimə buyurur, Allah kimi azdırarsa, heç kimsə onu doğru yola göstərə bilməz. Amma həmçinin Allah da kimi doğru yola yönəldərsə, heç kimsə onu o yoldan uzaqlaşdıra bilməz, ayıra bilməz. Çünki qoruyan uca Allah odur. Həmçinin digər bir ayət kərimi də buyurur ki, dünya həyatında yəni, bəzi işlər vardır, əzab vardır. Ahirət əzabı isə daha şiddətlidir. Ona görə də Allahdan başqası qoruyucu yoxdur. Allah da Quran-ı Kerimdə həmçinin Rəs surəsi 36-cı ayədə 34-cü ayədə buyurur. Ona görə də həmçinin başqa bir hədisdə buyurur ki, Allaha üsyan edən kimsəni heç bir qoruyucu, yəni Allahdan başqa heç kimsə onu əzabdan qoruya bilməz. Necə ki Həzrət Əli buyurur ki, yəni gözəl bir söz buyurur ki, qorunmaq bərəsində Allaha sığınmaq həqiqətən də ki ən gözəl nemətdir ki, ən gözəl qoruyan odur və bu adla Allaha dua etmək həqiqətən insanın həyatında gözəl bir şeydir. Ona görə bu adı bilən hər bir müsəlman bilməlidir ki, mütləq olaraq qoruyan, hər şeydən qoruyan uca Allahdır. Səni xəstəlikdən qoruyan, fitnədən qoruyan, bəlalardan qoruyan, hər şeydən qoruyan uca Allahdır. Həmçinin Allah da Quran-ı Kerimdə buyurur ki, ey iman edənlər, ey iman gətirənlər, özünüzü və ailənizi atəşdən qoruyun. Yəni Rəbbimizin buyruqlarını yerinə yetirməklə. Allah Teala səni xəstəliklərdən, pis xəstəliklərdən qoruyan odur, bəladan qoruyan odur, müsibətdən qoruyan odur. Ona görə də Rəbbimizin buyruqlarını yerinə yetir ki, Allahın tam qoruma altında olasın. Elə insan vardır ki, onun qorunması, Allah tərəfindən onun qorunması zəifdir. Rəbbimizdən uzaq düşdüyünə görə, pis əməllərinə görə, amma elə insan vardır ki, Rəbbinə səmimi qəlbdən inandığı üçün, onun buyruqlarını bacardıqca yerinə yetirdiyi üçün tam qoruma altındadır. Hər bir işində Allah Allah'ın qorunması altındadır. İşində, yəni həyatında həmçinin bir sıxıntı gələrsə və yaxud da kimsə ona cadu etmək istəyərsə, pis əməllər etmək istəyərsə, hər bir əlindən hər insan əziyyət etmək istəyərsə, uca Allah Teala onu qoruyar. Çünki Rəbbimiz Əl-Vaqi adı var. Yetər ki insan bu adın mənasını bilərək Rəbbinə çoxlu dualar etsin. Ona görə də yəni istədim ki verişimizdə qısa olaraq Rəbbimizin bu adı barəsində danışım. Amma insanlar var, görürsən ki, çox zaman həqiqətən də Rəbbinin o gözəl nemətlərini insanlar var ki, unuturlar. Hansı ki, Rəbbimiz
koruyandır. Rəbbimiz nə qədər nimetler verib insanı, həmçinin insanı beladan koruyub, müsibətlərdən koruyub. Nə qədər gör ətrafında olan belki insanlara bak ki, elə insanlar var ki, pis xəstəliklərə tutulub, əziyyət çəkir. Amma səndə bəlkə də yox da, Rəbbimiz səni o həmən pis xəstəlikdən qoruyub, səni uzaqlaşdırıb, sənə şəfa verib. Bəs Rəbbinə qarşı sənin şükrün hardadır? Onun gözəl bir söz var, deyir ki, Keyfə təşkuru aləl kəsir və qəd qəssərtə fi şükril qəlil. Sən deyir, necə ola bilər ki, çox şeylər Allahın verdiyi çox nemətlərə şükr etmiş olasan, hansı ki sən az şeylərdə şükr etmirsən. Sən az şeylərə şükr etmirsən, çoxa necə şükr edəcəksən? Ona görə də o insan ki, həqiqətən də Allahdan onda şəfa verib, o soyuq suyu içərkən ləzzət alırsa, bunu buna görə Rəbbinə şükr etmirsə, Allah Taala ona deyir, çoxlu nemətlər versə, o zaman deyir, heç zaman Rəbbinə şükr etməz. Ona görə də aza şükr etməyən çoxa şükr etməz. Ona görə sən əgər əlində olan o gözəl nemətə, o yediyin isti çörəyə şükr etmirsənsə, Allah Taala sənə daha ləzzət nemətlər versə, sən yenə şükr etməzsən. Çünki sən aza şükr etmirsən, çoxa necə şükr edəcəksən? Onun hər bir insan bu şeyləri düşünsün. İnsanlar var ki, şükürünü amma çox görür. Rəbbin sənə nə qədər nemətlər verib, hər şey verib, amma sən nə edirsən? Şükrü yerinə yetirirsənmi? Altı Quran-kəni buyurur: "O minhum men ahadallah." Onlardan bəziləri Allah əhd verdilər ki, "Lein atana min fadlihi lenasaddaqanna." Əgər Allah Taala bizə öz nemətlərini versə, biz onlardan deyir, çoxlu-çoxlu deyir, sədaqə verərik. "Walanakunanna minas salihin." Biz de salihlərdən olarıq. Fələmmə ətəhum min fadlihi. Nə vaxt ki Allah Taala onlara verdi, bəxilu bihi, paxıllıq etdilər. Və təvəlləu və hum mu'ridun. Üz döndərək öz vədlərindən uzaqlaşdılar. Hansı ki Rəbbinin əl-vaqi, hər zaman onu qorumasını, nemətlər verməsini unutdu insan. Ona görə də insanların deyib bəziləri var, bu sinif insanlar. Aza şükr etmir, o necə çox şükr edə bilər. Onu görürsən, sən bax bədənində olan səhhətə, yəni sağlamsan, afiyyət içərisindəsən, nemətlər içərisində yaşayırsan, sən bunlara şükr etmirsən. Və deyirsən ki, ey Rəbbim, sən mənə çox versəydin, mən sənə şükr edədim. Axı sən buna şükr etmirsən, necə ola bilər sən çoxa şükr edəcəksən? Bizdən bəzimiz deyir ki, Rəbbimiz falan şeyi versəydi, mən şükr edədim. Allah da onu verir, amma ona şükr etmir. Deyir ki, daha çox olsa şükr edərəm. Başqa bir şey istəyir, amma yenə nə edir? Ona şükr etmir. Ona görə də hər bir insan həyatında düşünməlidir. Rəbbi ona nə qədər nemətlər verib, Rəbbi ona nə qədər bəlalardan, sıxıntılardan qoruyub. Allah Taala səni nə qədər qoruyub, xəstəlikdən qoruyub. Amma bunun müqabilində sən Rəbbinə necə şükr etmirsən? Yoxsa ona qarşı təkəbbürlüyü göstərmirsən? Yoxsa onun buyruqlarını yerinə yetirməmirsən? Yəni insan bunu deyə hər zaman gərək düşünsün. Yəni Rəbbimizin o adı ilə bağlı, yəni əl-vaqi, ey Rəbbim, həmçinin insan dua edə bilər, ey Rəbbim, sən məni pis xəstəliklərdən qoru, sən məni sıxıntılardan qoru, sən məni bəla müsibətlərdən qoru və yaxud da ki, ey Rəbbim, sən məni bəlaya müsibəyə düşər olmaqdan uzaqlaşdır, pis işləri məndən uzaqlaşdır, həyatımı gözəlləşdir, qoruyan sənsən, əl-vaqi sənsən, belə deyərək dua edərsə, əlbəttə ki, Allah Taala buyurur ki, وَإِذَا سَعَلَكَ عِبَادِ عَنِّي فَإِنِّي قَرِيبٌ أُجِيبُ دَعْوَةَ الدَّاعِ إِذَا دَعَانِ. Qullarım səndən soruşsalar, ibadət barəsində, dua barəsində, de ki, mən onlara yaxınam, dua edənin duasını qəbul edərəm. فَلْيَسْتَجِيبُوا لِي. Mənim buyruqlarımı yerinə yetirsinlər. وَلْيُؤْمِنُوا بِي. Mənə iman gətirsinlər. Allah da Quran-ı Kerimdə bizlərə bunu buyurur. Yəni, heç bir insan Rəbbinin gərək ona verdiyi nemətləri unutmasın. Ən böyük nemət nədir? Rəbbin səni nə qədər sıxıntılardan qoruyub, bəlkə sən bunları çox zaman nə edirsən, bunu bilmirsən. Bəzən insan görürsən deyir, üzülür. Hansı ki deyir, bu dünya, "Ad-dunya la tastahiqul huzn alayha." Bu dünya hüzün çəkilməyə layiq deyil axı. Çünki insanın həmçinin xoşbəxt yaşaması odur ki, həqiqətən də boş şeyə görə üzülməsin. Əsas himməsi, əsas istəyi axirət olsun. Necə ki, alimlərin birisi buyurur ki, "İc'alul hamma hamman vahidan." Hər zaman bütün sıxıntılarını bir sıxıntı elə. Yəni bir sıxıntın olsun. Hammu liqa Allah. Yəni bir hüznün olsun. Hər zaman bir şey barəsində düşünəsən, düşüncən olsun. Hammu liqa Allah azza və cəl. Allahla görüşməyi düşünmək, hansı ki o axirət həmmidir. Hammu vuqufu beynə yedey. Rəbbin qarşısında dayanacağın gün. Yevma izin tu'raduna la takhfa minkum khafiya. O gün sizin bütün əməlləriniz
Allah karşısında gösteriləcək. Lə təxfə minkum xafiyə. Heç bir şey gizlin qalmayacaq. Ona görə insanın bütün həmmi düşüncəsi bu olmalıdır. Yəni hər şeydən üstün. Rəbbinin karşısında cavab necə verəcək? Amma bəzən insan görsə ən çox nəfsini düşünür. Altı buyurur. Əhəmmətum ənfusuhum. Onlar ancaq öz nəfsini düşündü. Yazınmuna billahi qayral haq. Allah barəsində düzgün zənab etmədilər. Bəzi insan var ki, ancaq öz nəfsi düşünür, qarnı düşünür, öz şəhvəti düşünür. Başqa gözəl düşüncələr, himəmin aliyə, uca düşüncə, Allahla görüşmək, Allah qarşısında dəftərlərinin təmiz olması, əməl kitablarının təmiz olması, bunu görsən deyir, düşünmür. Bəzən görsən, insan ancaq mal dövləti düşünür. Şəğalətnə əmvalunə və əhlunə. Bizi ancaq mal dövlətlərimiz neylədi bizi? Məşğul etdi. Fəstəğfirlənə. Sən bizlər üçün bağışlama dilə deyərdilər Peyğəmbərimiz s.ə.və. Amma insan əsas hər zaman Rəbbini gərək unutmasın və hər zaman bilsin ki, Rəbbi onu nə qədər sıxıntılardan qoruyub və bunun müqabilində Rəbbinə nə qədər şükürlər edib, onun gözəl buyruqlarını insan yerinə yetiribmi? Yəni, bu məsələlərə toxunmaq istədim və əsasən də ki, gözəl bir söz var, deyir ki, yəni, bunu dinləyicilərimizdən birisi göndərib, həqiqətən o dinləyicilərimizə çox təşəkkür edirəm ki, hər zaman yazıb gözəl məqalələr göndərirlər. Bir-birimizi tanımasaq da yazıb elektron vasitəsi göndərirlər. Mən də onlardan verilişimizdə istifadə edirik. Hər kəs bu gözəl məqalələri seçirəm, bəzən sizlərə oxuyuram, bəzən internetdə də insanlara yayırıq. Buyurur ki, insan deyir, bir adamın söhbətidir. Bir insan hər zaman deyir, ailəsi ilə etdikləri və əməli yaxşı əmələ elə bil ki, deyir, üç qardaşdır. Ölüm yaxınlaşanda adam qardaşlarının yanına çağırıb deyər, ölüm qapımı çaldı, mənə kömək edin. Geri dönülməz bir yolculuq başlayır indi, uzun və güvənilməz. Bu hal qarşısında mənə necə kömək edərsiniz? Malı deyər, məndən ayrılmadığın müddətdə sənin hər istədiyini edərəm, amma ayrılıq olarsa aramızdakı dostluq qurtarar. İstədiyini məndən indi al, çünki yaxında mən soğurulan qumlar arasına qarışacağım, başqa adamların olacağım. Məni sonraya buraxma, xərclə, ölüm gəlmədən tələs, xeyirli iş gör mənimlə. Ailəsi deyər, mən səni doğrudan sevər, hər kəsdən üstün tutar, gücümü, qüvvətimi sənin üçün xərcləyərəm, sənin yaxşılığını istəyərəm, amma iş ciddiləşdiyində sənin üçün ölə bilmərəm axı. Arxadan göz yaş tökərəm, yüksək səslə ağlaram, arxadan yad edərəm, cənazəlində olaram, gedəcəyin sona qəbrə qədər. O son mənzilə gedər, həsrətlə tabutunu daşıyar, sonra geri dönərəm. Sanki aramızda heç bir şey olmamış kimi, heç bir-birimizi sevməmiş kimi, heç bir-birimizdən sevgi görməmiş kimi. Yəni, budur insanın ailəsi. Hər kəs bir müddət sonra unudur. Sonra da insanın əməli danışar. Deyər ki, mən sənin qarşındanam. Sarsıntıların dəhşətli anında mənim üçün bir qardaş tapa bilməzsən, mənimlə məzarda qarşılayacaqsan. Orada sənin yanında olacaq mənəm. Hesab günü ağır gəlməsi üçün çalışdığın tərəzinin qolunda dayanacağam. Məni unutma, qiymətimi bil. Mən üzərinə titrəyən mərhəmətli bir öyüdcüyəm. Səni heç zaman yalnız buraxmaram. Budur insana qalan, bu dünyada da, ahirətdə də. Yəni, ahirətdə əsas qalan nədir? Əməl. Yəni, çox gözəl tərtib edib ki, yəni, insanın bir söhbəti kimi elə bil ki, sonunda yenə də onunla qalacaq, ahirət dünyasında qalacaq, gözəl əməllər olacaq. Çünki hər şey insanı tərk edib bunun yerinə gedir. Yəni, verilişimizin bu hissəsində istəyərim ki, Rəbbimizin gözəl adlarından bir parçanı dinləyək və sonra söhbətimizə davam edir. Uca Allah Tərə həqiqətən o gözəl adları bilmək və adları anlayaraq ona gözəl səmmi qəbdən dua, ixlasla səmmi qəbdən dua edən bəndələdə etsin bizləri və etdiyimiz bütün dualarımızı qəbul etsin və bizləri dünya və ahirətdə qorusun və bizləri Rəbbimiz sevindirsin. Onun gözəl adlarını bilmək, dua etmək Rəbbimizin bizlərə bəxş etdiyi bir gözəl nemətidir. Rəbbimiz bizləri ona yaxınlananlardan eləsin. Həqiqətən Allahı yaxın olanlar o kəslərdir ki, həqiqətən də cənnətdə Allaha ən yaxın olandır. Cənnətdə Allaha ən yaxın olan mərtəbələrdə olacaqlar. Onlar ən çox aldır Rəbbimizin sevgisini qazananlardır. Onlar həqiqətən Rəbbimizin cəmalına tamaşa edənlər olacaqlar. Çünki onlar dünyadaykən ən çox Allaha sevgi və məhəbbət bəsləyərdilər. Allahın ərşinə ən yaxın oturanlar o kəslərdir ki,
həqiqətən də insanlara qarşı onun həqiqətən gözəl davranırlar. Dilləri ilə insanların necə deyirlər namusuna toxunmurlar və Peyğəmbər sallallahu əleyhi və səlləmin dediyi buyruqlarını yerinə yetirirlər və buna görə də ən gözəl məqamlara çatacaqlar, ən gözəl zirvələrə çatacaqlar. Allah'a ən yaxın olanlar da bunlardır. Həqiqətən də o kəslər ki, Rəbbinin buyruğunu yerinə yetirir, gözəl işlər görür, yaxşı işlər görür, Rəbbimizin gözəl adları ilə dualar edirlər. Onlar da həqiqətən oturacaq o gözəl minbərlərin, parlaq minbərlərin üzərində və Rəbbimiz inşallah bizləri ona yaxın olanlardan eləsin. Və verişimizin bir hissəsində qısa olaraq bir məsələyə toxunmaq istəyirəm. Həqiqətən də biz bu məsələyə çox toxunmuşuq. Həqiqətən hər zaman toxunmuşuq. Mənim özümün də bu mövzuda bir kitabım var ki, İslam dini terrorun əleyhinə deyən, İslam dini sülh dinidir. Amma görürsən ki, bəzən bəzi nadanlar adlandırmaq onlar daha düzgündür. Nadanlar, necə deyərlər, qana doymayan alçaqlar din özlərini müsəlman göstərərək görürsən ki, dinc insanları öldürürlər, partladırlar, pis terror aktları həyata keçirirlər, fitnə fəsad törədirlər. Hansı ki Allah Teala bütün bunları lənətləmişdir. Təəssüf olsun ki onlar özlərini bəzən görsən müsəlman adlandırırlar. Hansı ki müsəlman heç zaman bunu edə bilməz. Onu heç zaman belə şeyə İslam terroru da demək düzgün deyil. Və yaxud da ki misal üçün bunu bir hətta müsəlman etmiş olsa belə özünə müsəlman desə belə İslam dini bundan uzaqdır. Hətta bunu Xristiyan etmiş olsa belə Xristiyan terroru demək düzgün deyildir. Çünki bütün dinlər lənətləyib insanlar öldürməyi, terror törədməyi və bu vəhşiliyi törədənlər hansı dinə mənsub olursa olsun, o insanlar həqiqətən də bu əməlləri ilə dinə təcavüz ediblər. Onların məqsədi insanları, dini insanların gözündən salmaq, insanları dindən soyutmaq, dindarlara qarşı nifrət və təpki yaratmaq ola bilər ancaq bu çirkin əməlləri ilə. Ona görə də günahsız insanları, insanlara qarşı insanları din adı ilə öldürmək, təcavüz eləmək Allah-u Teala'nın lənətlədiyi ən çirkin əməllərdən birisidir. Çünki din sevgi, mərhəməti, sülhə əmr edir. Terror isə bunun əksidir. Yəni qəddarlıqdır, qan tökməkdir, acı çəkdirməkdir, faciə yaratmaq istəyidir. Ona görə də həqiqətən bunu edən insanlar heç zaman müsəlman ola bilməzlər. Onlar Allah Tealanın ən lənətlədiyi əməllərdən birisini edirlər. Hansı ki buna insanları aldatmaq üçün din də deyirlər. Hansı ki Allah Teala fitnə fəsadı lənətləmişdir. Allah insanlara pis işləri etməyi qadağan etmiş. Zülmü qadağan etmiş. Əzab əziyyəti qadağan etmiş. Qəddarlığı, qan tökməyi qadağan etmişdir. Həqiqətən Allahın bu əmrlərinə, bu qadağanlara uymayanlar isə əksində dinin yolu ilə deyil, şeytanın yolu ilə gedənlərdir. Hansı ki bu əməlləri ilə nə qədər insanlara əziyyət çəkdirirlər və sonra bunu edərkən də özlərini müsəlman sayırlar. Hansı ki bunlar heç zaman müsəlman ola bilməz. İddia edə bilərlər, amma onların iddiaları doğru deyil. Həqiqətən açıq-açıq bu vəhşətin əsl səbəbləri yəni nədir? Həqiqətən o insanlar qəddardır. O insan artıq onda bir insanlıq yoxdur. Quran-ı Kərimi oxumuyor, Peyğəmbərimizin kəlamlarından uzaqdır. Hansı ki insana din nə deyir? Sevgi, saygı, xoş münasibət. Bütün bunlardan uzaq insanlar əlbəttə bunu edə bilərlər. Ona görə də onlar bunu edənlər zənn etmirlər ki, bir gün Allah-u Teala'ya hesab verəcəklər. Hansı ki Allah-u Teala hər cür insafsızlığı, əxlaqsızlığı, vicdansızlığı haram buyurub. Hansı ki belə insanlar bunu heç bir vicdanlarına necə deyərlər, sıxılmadan belə bunu edirlər. Görürsən, insanları öldürürlər. Bununla onlar əslində dinə çox böyük zərbə vururlar. Nə qədər insanın İslam'a gəlməsində xələl gətirirlər, nə qədər insanın İslamdan çıxmasa səbəb olurlar, adını din qoyurlar, hansı ki İslam dini bütün bunları lənətləyib. Allah-u Teala həqiqətən lənətləyib və Quran-ı Kərimdə çox ayələr var. O kəslər ki, həqiqətən Allahla əhd bağladıqdan sonra onu pozanlar, Allahın bağladığı əhd nədir? Əminəmanlıq, Allahın birləşdirməsini əmr etdiyi şeyləri qırıb dağıdanlar, yeryüzündə fitnə fəsad salanlar isə lənətə düşər olacaqlar. Onları ahirətdə pis aqibət gözləyir. Allahın verdiyi ruzusundan yeyin için, amma yeryüzündə öz həddinizi aşaraq fəsad törədməyin. Rəbbimiz Quran-ı Kərimdə buyurur bunu. Hansı ki, açıq-aşkardır. Ona görə də İslam dini lənətləyib dinc insanın
insanların qətlə yetirilməsi, terror törədilməsi, partladılması, hansı görürsən bu günlərdə hər kəs yəni gördü, eşitdi. Onların o bəzi insanların kimlər bunu edibsə, əgər bu müsəlman özünə din, mən müsəlmanam deyən insan heç zaman bunu edəməz. Hətta bunu iddia etsə belə İslam dini ondan uzaqdır. Hansı ki belə hadisələrdə ən çox törədənlər kimlərdir? Dindən çıxmış firqə, hansı ki onlara İslam dinində xaricilər adlandırılır. Hansı ki şeytanın dostlarıdır onlar. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm onları nə adlandırdı? Dindən çıxan adlandırıb. O kəslər ki insanların qanını tökər, bir yeri partladar, hansı ki bu insanlar qana susamış vandalizm. Yəni nə ad vermək olar belə insanlara? Hələ utanmayaraq da görürsən bəzən dindən istifadə edirlər. Hansı ki Quran-ı Kərimi görsələr, oxusalar Quran-ı Kərimdə, heç zaman Quran-ı Kərimdə heç belə bir şey yoxdur. Qadınları, uşaqları, bir sözlə dinc insanları öldürmək hansı bir hansı əxlaqa bunu qoymaq olar? Və insanları partlatmaq, öldürmək və bunu özünü müsəlman kimi göstərən bəzilər etmək, hansı ki İslam dini onlardan uzaqdır. Bunlar kimlərdir? Xaricilər ola bilərlər. Necə ki, xaricilər kimlərdir? Müsəlmanlara qarşı çıxanlar, öz rəhbərlərinə qarşı çıxan, böyük günah sahibi olan, hətta müsəlmanları kafir damğası vuraraq onların qanını axıdanlar və ümumiyyətlə qeyri-müsəlmanları kütləvi şəkildə partladıb, öldürən, terror törədən, uşaqları, qadınları, bunlar ancaq qana susamış xavaricilər törədə bilər. Hansı ki, məşhur alimlərdən birisi buyurur, Hafiz İbn Həcər buyurur ki, xavaricilər İslamdan çıxmış bir firqədir və onlar bidətçilərdir. İslam dininə və ən xeyirli müsəlmanlara qarşı onlar o vaxt çıxdılar. Həzrəti Xəlifə Osmana qarşı, Həzrət Əliyə qarşı çıxdılar ki, onlara xavaric deyilir. Hansı alimlərdən birisi buyurur ki, İslam alimlərinin Əl-Əcuri, xavaricilər murdardırlar, çünki onlar dinc insanları öldürürlər. Necə ki, Əli ibn Əbi Talib Həzrət Əlidən gözəl bir Peyğəmbərimizin eşitdiyi hədisi buyurur ki, axır zamanda yeni yetmə səfehlər meydana çıxacaq. Quran-ı Kərimdən dəlil gətirəcəklər. Quran-ı Kərimdən dəlil gətirəcəklər, amma mənasını başa düşmədən, anlamadan Quran-ı Kərimdəki ayələri öz istək və arzularına uyğun istifadə edəcəklər. Quranı anlamadıkları üçün ayənin mənasını qəriblərinə çatmayacaq. Quran-ı Kərimi oxuyacaqlar, amma boğazlarından aşağı enməyəcək və oxun yaydan çıxdığı kimi İslamdan çıxacaqlar. Baxın, görün, bunu Həzrət Əli buyurub. Hətta buyurur ki, onlarla harada qarşılaşsanız onları vuruşun, öldürün, onları öldürənə qiyamət gün savab yazacaq. Əlbəttə ki, bunu Həzrət Əli deyiz, amma yəni bunu hər kəs fərdi olaraq deyə, yəni bunu dövlət edə bilər ancaq onlara qarşı mübarizə. Yəni, əsas məsələ nədir? Görün, nə qədər murdardılar ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm onları hətta cəhənnəm itləri, köpəkləri adlandırıb. Çünki onlar nə edirlər? İnsanları, dinc insanları öldürürlər, qanı tökürlər, əmin-amanlığı pozurlar. Ona görə də Peyğəmbərimiz sallallahu əleyhi və səlləm onları hətta digər bir rivayətində cəhənnəm köpəkləri belə adlandırır hədis-i şərifdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Allah təala onların hər kəsi onların fitnəsindən qorusun. Baxın, hədis-i şərifdə gözəl bir hədis. Yəni, bir gün deyir ki, necə ki, buyurur ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, nəzələ nəbiyyum minəl ənbiyyə təhtə şəcərətin, fələqədəthul nəmlətun. Peyğəmbərlərdən birisi bir gün deyir, əshabilərlə gedərkən bir ağacın altında əyləşir və bir qarışqa onu sancır. Qarışqa. Fəəmara bi cihazihi, fəuxrıcə min təhtihə, thumma əmara bi hədmihə, fəuxrıqa bin nar. O peyğəmbər adı verilmir, qəzəblənir. Yandakı deyir ki, onun yuvasını dağıdın və oradakı hamısını yandırın. Fə əvhallahu iləyhi, Allah təala vəhi göndərdi ki, fə həllə nəmlətən vahidətən, bunu bir qarışqaya görə mi etdin? Hansı ki, sən də deyir, Allahı zikredən bir ümməti öldürdün. Hansı ki, Allah təala bir qarışqaya görə qadağan etdi. Sən Allahı zikredən, təsbih edən, onun adını müqəddəs tutan bir ümməti qətil etdin, deyir. Altı o peyğəmbərini Yəni, qatağan buyurdu bunu. Qaldı ki, insanı öldürmək, dinc insanı öldürmək, partlatmaq. Allah təala bir qarışqanı öldürməyi qadağan etdi o Peyğəmbərə. Bir qarışqaya görə mi onları öldürdün, deyir. Qaldı ki, insanların qanını tökmək, öldürmək. Əlbəttə, bu barədə mən çox çıxışlarım olub. Bu barədə kitabım da var, İslam dini həqiqətən terror əleyhindədir. Ona görə altı Quran-ı Kərim buyurur ki, onlar haqqında
İnsanlardan eləsi vardır ki, onun dünya həyatı haqqındakı sözləri sənin xoşuna gələr. O qəlbində olanı da, yəni dil ilə ürəyin bir olmasına Allahı şahid gətirər. Halbuki o düşmənlərin ən qəddarıdır. O şəxs səndən ayrılan kimi, yer üzündə fitnə fəzat törədməyə, əkini və nəsli, yəni cəmiyyəti məhv etməyə çalışar. Halbuki Allah fitnə fəzadı sevməz. Həqiqətən bu ayə tam bu işi göndərənlər üçün, bu tam bu işi belə çirkinlər görənlərin sifətini ortaya qoyur ki, hətta deyir, Allah şahid göstərərlər, baxın, öz çirkin əməllərinə. Elələri vardır, amma ayrılan kimi gedər fitnə fəsad törədər, cəmiyyəti məhv etməyə çalışar. Altı Quran-ı Kerimdə buyuruyor, həqiqətən bu ayə sanki elə bil ki, belə insanlar üçün inib. Allah təala Quran-ı Kerimdə bunu buyuruyor, Əl-Bəqərə surəsində. Həqiqətən də bu çox ibrətli bir ayədir. Hər bir müsəlmanın bilməsi lazımdır. Allah təala belə çirkin insanların fitnələrindən qorusun. Bütün müsəlmanları, bütün insanları, bütün bəşəriyyəti belə çirkin insanlar hansı ki insanları qətl edirlər və bunun adını din qoyurlar hansı ki bu düzgün deyil. Allah təala belə şeyləri lənətləmişdir. Allah təala bizləri, ölkəmizi və bütün insanları, bütün bəşəriyyəti belə zındıq, vampir, necə deyərlər, rəzil Quran-ı Kerimi öz istəyi üçün istifadə edərək insanların qanını tökən, qana susamışların fitnələrindən qorusun. Və verilişimizin bu hissəsində bir neçə məsələyə toxunmaq istəyərdim. Artıq verilişimizin sonuna yaxınlaşırıq. İstəyərdim gözəl bir şeylərdən danışaq. Həqiqətən o rəzil xavariclərdən danışanda, belə insanları törədənlərdən, belə çirkinliklər törədən danışanda insanın necə deyərlər, belə şəxsiyyətlərdən danışmaq istəyirəm, amma ki həqiqətən İslam dini Peyğəmbər hədis şəriflərlə belə çirkinlərdən uzaqlaşdırıb bəyan edir və bizim də borcumuz odur ki gənclərimiz əsasən bilsinlər ki belə insanlar həqiqətən də dindən danışsalar da onlar dindən uzaqdır və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm onlar xarici dindən çıxanlar adlandı, necə ki ox yayından çıxır. Gözəl bir məqalə var, buyurur ki xəyanətin haramlığı. Yəni hər bir insan hər zaman əmanətə deyir sahib çıxmalıdır. Əmanətə sahib çıxmaq həqiqətən insanın dürüstlüyünü göstərir. Necə ki belə bir rivayət olunur ki etibarlığı olmayan şəxsin imanı da olmaz. Bu həmçinin hər kəsə aiddir ki sən əgər yaşadığın cəmiyyətdə fitnə fəsad törədirsənsə, deməli sən etibar deyilsən, etibar olmayan şəxsin imanı da ola bilməz. Bu şəxs, bu etibarlıq, əminamanlıq sadəcə bir şeyin sənə, bir kəsin sənə bir şey əmanət etməli deyil. Sən öz yaşadığın cəmiyyətdə əminamanlığı pozursansa insanlar arasında, deməli sən etibarlığı olmayan şəxssən, etibarlığı olmayan şəxsin imanı da olmaz. Necə rivayəti buyurur ki, etibarlığı olmayan, yəni əminəmanlığı olmayan şəxsin nə dini var, nə namazı var, nə də zəkatı var. Hədis-i şərif Peyğəmbərimiz salsıram buyurur. Bu üç şey kimdə varsa, olarsa, oruç tutub, namaz qılıb, özünü müsəlman hesab etməsən baxmayaraq, yenə də münafiq əlamətidir. Danışanda yalan deyər, vəd verəndə vədinə xilaf çıxar, ona bir şey əmanət ediləndə ona xəyanət edər. Yəni, hər bir insan yaşadığı cəmiyyətdə fitnə fəsad törədilməlidir. Bu hər bir fərdi, hər bir insanın məsuliyyətidir. Amma sən onu törədirsənsə, deməli sən nəsən? Etibarlığın yoxdur sənin. Əmanəti xəyanət etmisən. Və sənin imanın da ola bilməz. Ona görə də Ömər radiyallahu anh, Həzrət Ömər insanlara namazların çoxluğuna görə deyil, başqaları necə münasibəti olmalarına görə qiymət verər və nəticədə doğru qərar verərdi və deyərdi ki, insanların sadəcə namazının çoxluğuna görə deyil, onun etibarlığına görə baxın. Hətta deyərdi ki, həmin adamla ticarətin olubmu sualını verərdi. Yəni, din qardaşlığını, münasibətini tənzim edərdi. Peyğəmbərimiz s.ə.v-in o hədislərindən yola çıxaraq. Ona görə də buyurur ki, sənə etibar etmiş şəxsin əmanətini qaytar və sənə xəyanət etmiş şəxsə xəyanət etmə. Hədis-i şərif Peyğəmbərimiz s.ə.v buyurur. Ona görə də müsəlman baxmalıdır ki, o etibarlığı doğrulmu? Etibar şəxsi yoxsa? Yox, etibarlı deyil. Ona görə də alta buyurur, ey iman gətirənlər, bilə-bilə Allah və Peyğəmbərə və aranızdakı əmanətlərə xəyanət etməyin. Ənfəl surəsi 27-ci ayədə Allah xainləri sevməz. Yəni, o kəs ki, ona verilən etibarlığı unudur. Etibarlıq nədir? Yəni, hər bir insan yaşadığı yerdə fitnə fəsad törədməli deyil. Hər bir şəxsin bu üzərində düşən borcdur. Amma görürsən, xavariclər, bu murdarlar insanlar arasında fitnə fəsad törədirlər, qan tökürlər, adını din qoyurlar. Hansı ki, İslam dini bütün bunları qadağan edib, lənətləyib. Belə insanlara ən gözəl nədir?
Ən-Nazi'at surəsini oxumaq. Hansı ki Quran-ı Kerimdə 30-cu, axırıncı cüz, yəni Nəba surəsindən sonra gəlir. وَالنَّازِعَاتِ غَرْقَ وَالنَّاشِطَاتِ نَشْطَ وَالسَّابِحَاتِ سَبْحَ فَالسَّابِقَاتِ سَبْقَ فَالْمُدَبِّرَاتِ اَمْرَ يَوْمَ تَرْجُفُ الرَّاجِفَ تَتْبَعُهَا الرَّادِفَ. And olsun sərtliklə alanlara, yəni bəzi o insanların canını sərtliklə alan mələklərə Allah-u Teala and içir. O insanlar ki, əməllərində düzgün deyil, çirkin əməl sahibləridir. Onların deyil, mələklər canlarını belə sərtliklə alarlar. And olsun rahatlıqla alanlara, möminlərin canını rahatlıqla alarlar. And olsun üzdükcə üzənlərə, yəni o mələklərə. And olsun ötdükcə ötənlərə. And olsun işini sahman salanlara. O gün sarsıntı baş verəcək qiyamət günü. Ardınca daha bir sarsıntı. O gün qəriblər tir-tir əsəcək. Gözləri isə yerə dikiləcəkdir. Doğrudan mı biz əvvəlki vəziyyətimizə qaytaracaq deyə söyləyənlər. Özü də çürümüş çümüklər olduğumuz zamanı dedilər, elə isə bu ziyanı döyüşdür. Yəni o kəs ki, çirkin əməl sahibidir. Bax, bununla qarşılaşacaq mələklər deyir, onların deyir, ruhlarını sərtliklə alanlar və Allah dərgahına gələcəklər və Allah təala onların bütün etdiklərini onlardan soruşacaq. Yəni bu həqiqətən də çox gözəl surələrdən birisidir. Verişimizin sonuna yaxınlaşır. Yəni mən bütün bu surəni oxumaq istəyirəm və hər bir insan həqiqətən də Quran-ı Kərimdən açıb bu gözəl surəni oxuya bilər. Və əsasən də ki, hər bir insan Quranı tərk etməkdən çəkinməlidir. Çirkin iş sahibi kim ola bilər? O dediyimim çirkin məsələləri, insanların qanını tökməsini həqiqətən Qurandan üz çevirənlər ödə bilər. Hansı qalda Quran-ı Kərimdə Peyğəmbərə buyurub ki, ey Rəbbim, Peyğəmbər dedi, ey Rəbbim, həqiqətən qövmün bu Quranı tərk etmişdi. Tərk etmişdi deyəcək. Furqan surəsində Allah da buyurur. O kəslər ki, nədir? Quranı tərk etdi. Quranı tərk edən insan belə çirkin işlər görər. O kəslər ki, kafir olanlar nə deyirdilər dostlarına? Bu Quranı dinləməyin. O oxunduqda səs-küy salın ki, bəlkə bununla Məhəmmədə qalib gələsiniz. O kəslər ki, bu çirkin əməlləri görürlər. Onlar deməli, Quranı heç oxumayıblar, Quranı heç açmayıblar. Quranı bir dinləyin. Quranda nə yazıb? Həqiqətən də Quran hamısı başdan ayağa nemətdir, rəhmətdir, yaxşı davranmaqdır, gözəllikdir. Amma görsən, bəzi insanlar Quran öyüd nəsihətlərini uzaq durub, ancaq o çirkin əməlləri ilə insanlar arasında pis işlər törədirlər. Və insan, ona görə də hər bir insan nəfsini cirolamalıdır. Öz nəfsini bu dünyada ikən hesaba çəkməlidir. Pis işlərdən uzaq durub, yaxşı işlər sahibi olmalıdır. Və hər zaman o dediyimiz məsələləri dərk eləməlidir ki, İslam dini bütün bunları qadığın edib, İslam dini pis işlərdən çəkindirib insanları. Və verişimizin sonuna gəldik və gözəl bir söz deyir ki, hamımız sınaqdayıq. Yəni, həqiqətən hamımız sınaqdayıq nəyimizlə? Hər bir insan sağlamlığı ilə, bir insan Allah sənə sağlamlıq verib, bu sağlamlığı necə yerinə yetirdin? Allah sənə mal-dövlət verib, bu mal-dövlətlə sən sınaqdan çıxdın mı? Ona görə buyurur ki, verməyin ləzzəti almağın ləzzətindən çox-çox üstündür. Peyğəmbərimiz buyurur ki, verən əl alan əldən daha xeyirlidir. Qonşuluğunda tənha bir qarı yaşayır. Min adda ehtiyacı var. O sənin imtihanındır. Sən onu qonşunla ola bilsin, sən ona sınağa çəkilirsən. Və ya hər bir insan, bir şəxs var qonşunda. Bir insan avtomobil qəzasında ayağını itirib, biri bir qolunu itirib. O səndən sıxıntıları var. Sənin yanına gəlir. Deməli, altı sən nədir? Sınaqdasan. Bəlkə Allah sən buna sınağa çəkir. Həqiqətən də sən mal dövlətinlə kasıblığa əl tutacaqsan mı? Allahın verdiyi mal əl tutacaq, yoxsa deyəcəksən ki, xeyr, bu mal dövlət elə mən özüm üçün istifadə etməliyəm. Yəni, hamımız sınaqdayıq. Hamımız bir-birimizi əslində sınağa çəkilirik. Qonşumuzla, dostumuzla, yanımızda olanla, tənha bir insanla və ya bir kimsəsizlə, fağırla, hamımız bir sınaqdayıq. Sərvətimizlə sınağa çəkilirik. Övladımızla sınağa çəkilir, imkanlarımızla sınağa çəkilirik. Ona görə buyurur Peyğəmbər sallallahu əleyhi və səlləm, bütün müsəlmanlar tək vücud kimidir. Yəni, müsəlman harda olursa olsun, başqa qardaşının dərdinə şərik olmalıdır. Onun ağrısını öz canında hiss etməlidir. Bir yeri ağrıyanda həkimə ətə-ətə insan pul tökür, şəfa tapasan. Amma sıxıntısı olan insanı da sən kömək etməlisən ki, o da sıxıntılarını aradan qaldırsın. Yəni, gözəl bir sözlərdir, bunu bir dinləyicimiz göndərib. Allah razı olsun, yəni gözəl belə məqalələr tərtib edib göndərirlər. Bəzən də mən imkan daxilində vaxt ayırıram, onları qırmıram və bunları oxuyuram ki, onlar da savab qazansınlar, əziyyət çəkib gözəl bir belə məqalələr tərtib edib. Verilişimizin
sonuna yaxınlaşırıq. Allah Teala o gözəl adlarıyla ona dua etməklə bizləri həqiqətən ona yaxın olan bəndələr etsin. Rəbbimizin razılığını qazanlardan etsin bizləri. Rəbbimizin qəzəbindən bizləri uzaq etsin. Hər zaman xeyir qapılan üzümüz açıq etsin. Yaxşı əməl sahibi olaq. İnsanlara nümunə olaq. Gözəl danışaq. İnsanlarla gözəl davranaq. Gözəl işlər görək. Yoxsa çirkin işlərdən hər zaman Rəbbimiz bizi uzaq tutsun. Hansı ki verişimdə bunları insan belə şeyləri qeyd edəndə ürəyi ağrıyır. Çünki müsəlman, özünə müsəlmanam deyib bunu edəndə həqiqətən necə deyərlər, bu insanlar İslam'a böyük zərər vurlar. Hansı ki müsəlman heç zaman çirkin, belə çirkin pis əməl etməz. Verişimizin sonuna yaxınlaşdırıq və dua eləyək, amin deyək. Uca Allah Teala etdiyimiz bütün dualarımızı qəbul etsin və Rəbbimiz bizləri bu cümə günündə və hər zaman sevindirsin. Dua eləyək və hamımız kim dua edir, eşidir, amin deyək. Çünki bir yerdə hamılıqla insanlar belə bir gözəl xeyir, Rəbbimizin gözəl kəramlarını dinlədi və sonra etdiyimiz dualarımızı amin deyirik. Rəbbimiz inşallah əllərimizi boz çevirməz və bizləri sevindirər. Rəbbimizin razılığını qazananlardan olar. Çünki belə bir söhbətlərdə mələklər deyir həmən insanları dövrəyə alar. Ta səmanın 7-ci qatına qədər hətta deyərlər ki, ey Rəbbimiz, bu gözəl sənin adını çəkənlər, səni zikrənlərin günahlarını bağışla, onların yerini cənnət eylə. Və biz bunlara nail oluruq. Allahımıza şükürlər olsun ki, belə bir fürsət var, nail oluruq və dualarımıza da sonunda amin deyək, Allah da dualarımızı qəbul etsin. Ey Rəbbimiz, bu mübarək cümə günündə dinləyicilərimizə bərabər əllərimizi açıraq sənə dua edirik. Sən rəhmansan, sən rəhimsən, sən bizləri çaşdırıb özümüzü arxayın etməmişsən. Bugün olduğu kimi, sabah da, axır gündə də söz sahibi sənsən, hesaba çəkəcək sənsən. Bunun üçün sadəcə sənmi qəbdən, sənin qul olaraq sənə dua edirik. Sənin köməyinə möhtacıq, yalnız səndən diləyirik. Çünki daimi hər şeyin sahibi sənsən. Ey Rəbbimiz, qullarını bağışlayan və onlara cömert olan sənsən. Böyük ərşin sahibi olan sənsən. Sən bütün nöqsanlardan uzaqsan. Sən bütün kainatın Rəbbisən. Sənin rəhmətini, məğfirətinin böyüklüyünü arzulayırıq. Bütün günahlardan, pis işlərdən bizləri qoruyan sənsən. Əl-Vaqi olan sənsən. Bütün yaxşı işlərə bizləri yönəlt. Bağışlanmamış günahlarımızı qoyma bizim. Bütün günahlarımızı bağışla, sıxıntılarımızı aradan qaldır. Ey Rəbbimiz, sən bizim Rəbbimizsən. Səndən başqa heç bir ilah yoxdur. Biz sənin qulunuq. Gücümüz yetdikcə sənin əhdini və vədin üzərindəyik. Etdiyimiz günahların şərindən sənə sığınırıq. Bizə olan nemətlərini də, etdiyimiz günahlarımızı da etiraf edirik. Artıq sən bizləri təmizlə, sən günahlarımızı sil. Ey Rəbbimiz, səndən itaət və ibadət altında keçən həyat tərzi, düzgün ölüm, rüsvə edici və biabuç olmayan qayıdış yeri istəyirik. Ey Rəbbimiz, həmdin bütünlük sənə məxsusdur. Sənin azrını heç kəs haqq yoluna yönəldə bilməz. Haqq yoluna yönətdiyinizə heç kəs azdıra bilməz. Vermədiyini verə biləcək, verdiyini isə mane olacaq heç kəs yoxdur. Uzaqlaşdırdığını yaxınlaşdıracaq, yaxınlaşdırdığını isə uzaqlaşdıra biləcək heç bir qüvvə yoxdur. Ey Rəbbimiz, bərəkət, rəhmət, fəzilət və ruzi qapılarını üzümüzü açıq eylə, səndən üz çevirməyən və sabit qalan xoşbəxtlik diləyirik. Allahım, səndən kasıbçılıq günündə xoşbəxtlik diləyirik. Allahım, verdiyini və verməyəliyin şərindən sənə sığınırıq. Allahım, bizə imana qarşı məhəbbət oyal və qəlblərimizi onunla ziynətləndir. Allahım, bizə yaxşılarını, nimətlərini artır, əksiltmə, bizə hörmət eylə, bizi alçatma, bizə bəxş eylə, bizi məhrum etmə, bizi üstün tut, bizi razı sal, bizdən razı qal. Ey Rəbbim, bizə hikmət, elm, müdriklik bəxş eylə, özdə elə bir hikmət ki, o kimə bəxş edilmişsə, ona çoxlu xeyir verilmişdir. Ey Rəbbimiz, bizi də, nəsillərimizə olanları da namaz qılanlardan eylə, sənə ibadət edənlərdən eylə, ey Rəbbimiz, dualarımızı qəbul buyur. Ey Rəbbimiz, bizə hikmət bəxş eylə və bizi salihlərə qovuşdur. Sonra gənələr arasında bizə yaxşı ad qismət eylə, bizi nəyim cənnətlərin varislərindən eylə. Ey Rəbbimiz, biz ancaq sənə təvəkkül etdik, tövbə edib ancaq sənə qayıtdıq, axır dönüş və ancaq sənin hüzurundadır. Ey Rəbbimiz, bizə verdiyi nemətlərinə görə, atan-anamıza ehsan buyurduğu nemətlərə görə sənə şükr etmək, sənin razı qalacağın yaxşı işləri görmək üçün bizə qüvvət ver və bizi öz mərhəmətinlə salih bəndələrin sırasına daxil eylə. Ey Rəbbimiz, bizə bu dünyada da, ahirətdə də gözəl nemətlər ver, bizi cəhənnəm əzabından qoru. Ey Rəbbimiz, bizi doğru yola yönətdikdən sonra ürəklərimizə şək şübhə salma, bizə öz tərəfindən bir mərhəmət bəxş eylə. Çünki sən həqiqətən bəndələrinə nemətlər bəxş edənsən.
Ey Rəbbimiz, bizə zövcələrimizdən, uşaqlarımızdan gözümüzün işığı olacaq övladlar ehsan buyur. Ey Rəbbimiz, qorxalıqdan, paxıllıqdan, ömrün ən rəzil ixtiyar çağlarına çatdırılmaqdan, o cümlədən dünya fitnəsindən və qəbr əzabından sənə sığınırıq. Ey Rəbbimiz, həqiqətən biz günahla etmək özümüzə zülm etmişik, günahları isə bağışlayan yalnız sənsən, dərgahındakı bir məğfirətinlə bizləri bağışla və bizləri rəhm eylə, həqiqətən sən bağışlayansan, rəhm edənsən. Ey Rəbbimiz, səndən mərhəmətən layiq olan əməllər sahib olmağı, məğfirət qapılarının açılmasını, hər bir günahdan uzaq olmağı, hər bir xeyrha işdən pay əldə etməyi, cənnətinə nail olmağı və cəhənnəm ateşindən qurtuluşu diləyirik. Ey Rəbbimiz, bizə ən bol ruzunu ixtiyar çağlarımızda bəxş elə, ömrünün sonlarında bəxş elə. Ey Rəbbimiz, səndən fəzilətini və rəhmətini diləyirik, həqiqətən onların sahibi yalnız sənsən. Ey Rəbbimiz, bizi bağışla və tövbələrimizi qəbul elə, həqiqətən sən tövbələri qəbul edən və bağışlayansan. Ey Rəbbimiz, səndən diləklərin, duaların, müvəffəqiyyətlərin, əməllərin, savabların, həyatın, ölümün ən xeyrisini diləyirik. Bizi möhkəm və sabit qədəm elə, günü savablarımızı ağırlaşdır, imanımızı gerçəkləşdir, dərəcələrimizi yüksəl, namazlarımızı qəbul elə, günahlarımızı bağışla, səndən cənnətin ən yüksək zirvələrini istəyirik. Allahım, səndən xeyrin başlanğıcını, sonunu, hamısını, əvvəlini, zahiri və batində olanını və cənnətin ən yüksək zirvələrini istəyirik. Allahım, səndən gəlməyimizin, etdiyimizin, batində zahirdə olan bütün xeyirləri istəyirik, səndən cənnətin ən yüksək zirvələrini istəyirik. Ey Rəbbimiz, səndən ad sanımızı ucatmağını, yükümüzü götürməyini, işlərimizi sahmana salmağını, qəlblərimizi təmizləməyini, zinadan qorumağını, qəlblərimizi nurlandırmağını, günahlarımızı bağışlamağını və cənnətin ən yüksək zirvələrini istəyirik. Allahım, canımızda, eşitməyimizdə, görməyimizdə, ruhumuzda, xilqətimizdə, əxlaqımızda, ailəmizdə, yaşayışımızda, ölümümüzdə və əməllərimizə xeyri bərəkət ver, yaxşılarımızı qəbul eylə və səndən cənnətin ən yüksək zirvələrini istəyirik. Allahım, bizi əxlaqsızdan, pis istək və etirazlardan və ədəbsiz əməllərdən qoru. Allahım, nemətin dayanmasından, bəxş etdiyin salamatlığın dəyişməsindən, qəfil intiqamından və bütünlük qəzəbindən sənə sığınırıq. Allahım, mal dövlətimizi, övladlarımızı çoxalt və bizə bəxş etdiklərini bərəkətli elə, ömrünü sənin itaətinə keçirməklə uzat və əməllərimizi gözəlləşdir, günahlarımızı bağışla. Sənin mərhəmətin diləyirik. Bir göz qırpımına belə bizi öz ixtiyarımıza buraxma və bütün işlərimizi səhmana sal. Səndən başqa ibadətli haqq məbud yoxdur. Ya Şafi, xəstələrimizə şəfa ver, dünyasını dəyişən bacı və qardaşların yerini cənnət eylə, qəlblərini nurla dondur. Ey Rəbbimiz, ölkəmizi fitnə fəsadlardan qoru, bədha düşənlərinin hilələrindən qoru və xalqımıza bəxş etdiyin firavanlığını, səadətin daimi eylə. Amin, amin, amin.